Bizim sülhdən başqa alternativimiz yoxdur. Ermənistanın baş naziri deyir bunu. Bəli, bizim sülhə alternativ axtaran bir qərb qonşumuz var. Baş nazirləri isə onları bunun mümkün olmadığına inandırmağa çalışır. Əgər biz bu addımı atmasaq, o zaman yeni müharibə başlayacaq və beynəlxalq ictimaiyyət bizə kömək etməyəcək. Mən 2020-ci ildə yol verilən səhvləri təkrarlamağa hazır deyiləm. Paşinyan 2020-ci ildəki səhvin nəticələrini yaxşı xatırlayır. Elə buna görə də eyni sözü təkrarən, israrla deyir. O, hətta Azərbaycanın beynəlxalq səviyyədə tanınan sərhədlərini qəbul etməməyin Ermənistan üçün ciddi təhdid yarada biləcəyini vurgulayır. Bugün beynəlxalq ictimaiyyət bizə bir daha deyir ki, Qarabağ məsələsində gözləntilərinizi bir az aşağı salın. Yalnız bu halda Ermənistan və Qarabağ ətrafında daha böyük beynəlxalq dəstəyə malik olacaqsınız. Əks halda isə bizə ümid bağlamayın. Paşinyan sanki Minsk qrupunun dəfnini də qəbullanmış kimi görünür. O ki, qaldı sözü gedən sülh prosesinə, artıq Ermənistan tərəfi Azərbaycanın sülh danışıqları üçün təqdim etdiyi 5 baza prinsipini qəbul edib. Azərbaycan təqdim etdiyi 5 prinsip, onlar beynəlxalq hüquq üzərində qurulub, onlar qonşu ölkələr arasında olan münasibətlərin əsasını bir qayda olaraq təşkil edən əsasları təşkil edir və belə olan təqdirdə biz bunu çox önəmli, təbii ki ilk, ancaq çox önəmli bir addım hesab edirik. Təbii ki, rəsmi İrəvandan konstruktivliyi görmək ürək açandı. Amma unutmamalıyıq ki, bu şəxslər dəfələrlə öz dediklərini belə danıblar. Fidan Şakir qızı, Səfər Nəsirov, İTV Xəbər.